Çox adam deyir ki, Rafal, gecə yata bilmirəm, yuxum gəlmir, əsəblərim oyaqdır, problemim çoxdur, yata bilmirəm. Neçə dənə həkimə getmişəm, dərman yadır, genə yuxum gəlmir. 50-cə dənə qoyun al, ya 25, 30, 50 dənə qoyun al. Tezdəndən para çörək, 1 kilo şor, bir dənə soğan qoy təndir ətbəyin ortasına, get qoyuna. Axşam gəl, qoyunu sal yerinə. Qabağına gətirib bir stəkan çay qoyacaqlar. Gecə saat 3-də ailəsən ki, çay buz kimidir, qənd ağzında yatmısan. Hə, gedib dərmana da pul verməyin. 50-cə dənə qoyun al. Qoyun səni elə günə qoyacaq. Qoyun səni bütün əsəblərin zadın hamısı yatacaq. Olassan anadan gəlmə. 85 yaşına kimi qoyun otarırsan qardaş. Nə qocalassan, nə bir şey eləyəsən. Axırda səni sahədə qəzzəllüklə elə ki sən nətər. O sosialdan vermiş inəklər setka lafetdə gətirirlər qapıya. Bax qoyun adamı abıra qoyur. Qoyun al.